Mariupol'daki Azovstal zavodunun ərazisində 3500-ə yaxın Ukraynalı döyüşçü var. Bunu Qondarma Donetsk Xalq Respublikasının nümayəndəsi Eduard Basurin deyib. Stat, təxminən 3-3,5 min nəfərin qaldığını güman edirik. Ancaq Mariupol sakinlərinin də silaha sarıla biləcəyini nəzərə alaraq, ola bilsin ki, bu rəqəm daha çoxdur. Statın sonu. Qeyd edək ki, 36 günlük mühasirədə olan Mariupolu tək başına müdafiə etməyə davam edən Azov taboru bu dəfə Rus ordusunun tanklarını məhv edib.